Firidun Zeynalov 2017-ci ilin oktyabr ayının 9-unda Gəncədə həbs edilib. Həbsdə olduğu dönəmdə, yəni 2018-ci ilin iyul ayının 3-ündə Gəncənin sabiq icra başçısı Elmar Vəliyevə sui-qəsd hadisəsi baş verib. Həbsdə olmasına baxmayaraq onu iyulun 14-ü 2018-ci ildə bu hadisə ilə əlaqələndirirlər və barəsində növbəti cinayət işi başladılar. Dövlət ittihamçısının 19 il həbs cəzası istədiyi Firidun Zeynalov cari ilin aprel ayının 13-dən azlaq hissəsi keçirir. Anası Kifayət Abbasova oğlunun səhhətində problem yarandığını, günahsız olaraq həbs edildiyini deyir. O aidiyyatı qurumlardan kömək istəyir. Zeynalov Firidun 2017-ci il oktyabr ayının 1-i aşura vaxtı İmamzadəni ziyaret eləməyə getmişdi. Orada vətəndaşlarla polislərin arasında insident baş vermişdi. Burada mənim oğlum Firidunun heç bir günahı, heç bir əlavə işləri olmamışdı. 2017-ci il oktyabrın 7-sində şəhərdə maşın idarə edərkən mənim oğlum Firidunu heç bir xəbərdarlıq edilmədən yolda saxlayıb polis idarəsinə aparmışdılar. 2 gün heç bir qətnamə vermədən ona 2 gün saxlamışlar. Ayın 9-undan isə Elmar Vəliyevin tapşırığı ilə onu həbs etmişlər. Həbs açmışlar adına. Sonra mənim oğlum 10 aydan artıq içəridə ola-ola 2018-ci il iyul Elmar Vəliyev hadisəsinə görə əlavə mənim oğlumu adını burada hallandıraraq ona dövlət ittihamçısı 2 ilə yaxın məhkəmə gedəndən sonra 19 il həbs cəzası oxumuşdu. Mənim oğlum buna görə heç bir orada iştirakı olmadan, Yunisi tanımadan, adına heç bir şahid gəlib onunla danışmadan, Yunis Səfərov özü demişdi ki, mən birinci dəfədir görürəm Firidun Zeynalovu bu zalda. Heç bir əsas olmadan 19 il iş oxumuşlar. Buna görə mənim oğlum bu haqsız cəzanı qəbul edə bilmir. 2021-ci il aprel ayının 13-dən aclıq aksiyasına başlamışdı. Mən buna, bu haqsızlıqlara dözə bilmirəm bir ana kimi. Mən aidiyyəti olan qurumlara müraciət edirəm. Prezidentimizə müraciət edirəm. Mehriban Əliyevə müraciət edirəm. Əfqan Hacıyev qərəzli şəkildə Xanlar Vəliyev, Elmar Vəliyevin qərəzli şəkildə olaraq mənim oğluma bir belə cəza istəyirlər. Bu qərəzli bir, düzgün getməyən bir hadisədir. Mən buna dözə bilmirəm, müraciət edirəm. Bir ana kimi səsimə səs versinlər. Bir neçə məhbusları qatıblar bunların cərgəsinə. Hamısının körpə balası var, mənim balamın da körpə 2 dənə balası var. Mən dözə bilmirəm ana kimi, mən balam bir aydan artıq da aclıq aksiyası keçirdir. Mən dözə bilmirəm, ona görə müraciət edirəm. Aidiyyəti qurumlar, ma kömək eləsin. Mən oğlumu bu işdə təmiz görürəm. Əgər onun nəsə bir burada əlavə bir iştirakı olsaydı, əlavə bir səhv olsaydı, mən bir ana kimi bu müraciəti belə ürəkli edə bilməzdim. Oğlum çox pis haldadır, danışa da bilmir, telefona da normal çıxa bilmir. 35 gün aclıq aksiyası keçirdən bir oğul nətər ola bilər? Mən də ona görə dözə bilmirəm. Şəkər xəstəsiyəm, gözlərimə təsir eləyib, çox ağır vəziyyətdəyəm. Oğlumu istəyirəm. Hər bir ana öz balasını istəyir. Mən də öz balamı istəyirəm. Əgər balam bir səhv olsaydı, nəsə bir əlavə iş olsaydı, mən müraciət eləyib deməzdim ki, mən oğlumun belə istəyirəm. Amma oğlum da dözə bilmir, mən də dözə bilmirəm bu haqsızlığa. Bu haqsızlığa son qoyulsun, bu qərəzli məhkəmələrə son qoyulsun, bu işlərə son qoyulsun. Mən balamı istəyirəm. Oğlumun səhhəti ambusmanda gəlib maraqlanıb, qırmızı xaç cəmiyyətdə maraqlanıb. Ancaq maraqlanmaqla, yəni oğlum aclıq aksiyasını dayandıra bilmir. Çünki çox haqsızlıqlarla rastlaşır. 19 il nə deməkdir? 19 il bir igidin ömrüdür.
artıq danışa da bilmir. Yəni, vəziyyəti çox kritik vəziyyətdədir. Hə, ona görə mən də dözə bilmirəm. Ağır şəkər xəstəsiyəm, gündə 3 dəfə insulin vururam, gözlərimə təsir eləyib, qulaqlarıma təsir eləyib. Mən də öz balamı istəyirəm. 39 yaşında balam heç bir iş görmədən 19 ilə mən nə cür qəbul eləyim?